Funksiya verilədir, funksiyanın sıfırları x1 və x2-dir. Eyni zamanda x1 x2-nin kvadratına bərabərdir. Bizdən a parametrinin qiymətini soruşur. a-nın qiyməti 0-dan çi qiymətlər alaraq, yəni a-nın qiymətini mənfi götürməliyik. Funksiyanın sıfırları x1 və x2 olduğuna görə biz bunu kvadratik tənlik şəklində yazsaq, -x-in kvadratı + c çaplı olsun 2 - 8, 8 9, a ^ 2 = 0. Deməli 2 1 və -2-nin qiymətlərini gətirib tənlikdə yerinə qoysaq, bu ifadənin qiyməti 0-a bərabər olur. Təvrilmiş kvadrat tənlik şəklində yazsaq, hər tərəfi -1-ə vursaq, işarələr əksinə dəyişəcək. Buradan köklərin hasilini yazaq. x1 olsun, x2 bərabər olacaq 8a-nın kubuna. köklərin cəmi isə x1 + x2 bərabərdir əks işarə ilə 2a + 1-ə. köklərin hasili 8a kubuna bərabərdir. Bizə də burada x1-in qiyməti verilir. x1 bərabərdir x2-nin kvadratına gətirib yerinə əvəzləmətsək 2x2 vur x2-nin kvadratını x2-yə vursaq x2-nin kubu bərabər olacaq 8a-nın kubuna. Buradan x2-ni tapsaq x2 bərabərdir 3-cü dərəcəli kök altında 8a-nın kubuna. Buradan da kökdən 2a çıxır. Deməli x2-nin qiyməti 2a-yə bərabərdir. x1-in qiymətini tapaq. x1 də bərabərdir x2-nin kvadratına. Yəni 2a-nın kvadratına. 2a-nın mörtəzə kvadratı 4a kvadratına bərabərdir. Deməli x2-nin qiyməti 2a-ya bərabərdir, x1-in qiyməti isə 4a kvadratına bərabərdir. Cəhrib, yasa, yəni gətirib köklər icəmində yerinə yazaq. Yəni x1-in qiyməti 4a kvadratı + x2-nin qiyməti 2a = 2a + 1. Hər tərəfə -2a-nı əlavə etsək və yaxud ikini digər tərəfə keçirsək mənfi müsbətə çevrə olur. Yerdə qalır 4a-nın kvadratı bərabərdir 1. Buradan a-nın kvadratı bərabər olacaq 4/1. a da bərabər olacaq müsbət mənfi 2/1. Bizdən a-nın 0-dan çıx qiymətini soruşur. a-nın 0-dan çıx qiymətini cavab olaraq götürmədik, doğru cavab olacaq a bərabərdir mənfi İşte bir doğru cevap D variantı.